Azərbaycan milli rəqs sənətinə verdiyi töhfəyə görə. Bu nominasiya üzrə qalibin adını açıqlamaq üçün Respublikanın xalq artisti, sevimli bəstəkarımız Faiq Sücəddinovu dəvət edirik. Bu nominasiya mən təqdim olunur Respublikanın xalq artisti Tərənə Muradov. Gözəl simalar, gözəl dostlar, bu gecədə çox mənim üçün önəmli belə gözəl insanları burada görmək. Çox sağ olun cəmiyyətə, akademiyaya bu mükafata görə. Mən bilirəm, bu günə qədər bu mükafata çox layiqli insanlar mükafata layiq olublar. Və istəyərdim ki, bizim gələcəyimiz, həmişə bizim mədəniyyəti gözəl yüksək səviyyədə təmsil eləsinlər, bu mükafata layiq olsunlar. Çox sağ olun.